Şəxsiyyətlərimiz Behbud Mustafaevin anadan olmasının 120 illik jubileyi qarşısında. Behbud Məmmədalı oğlu Mustafaev Azərbaycan xalq təhsinin inkişafında ömrünü şam kimi həritmiş görkəmli maarif xadimlərindəndir. Mətn haqqında bütün məlumatlar məqaləm eyni zamanda Ağdam təhsil tarixi adlı əlyazması altında olan monoqrafiyam əsasında hazırlanmışdır. Video slaydı müəllif hüququ qorunur. Behbud Mustafaev 1903-cü ildə Şuşa qəzasınının indiki Ağdam rayonunun Ətiməzi kəndində anadan olmuşdur. 1910-cu ildə Ağdam Qumə məscidinə aid dini məktəbi bitirmişdir. Ağdam şəhər məktəbində oxumuşdur. Qafqaz müəllimlər seminariyasına qəbul olunmuş, 2-ci kursda Şuşa müəllimlər seminariyasında təhsilini davam etdirmiş. 1925-ci ildə oranı qurtarmışdır. Köçəmli maarif qadımı uzun illər Atəməzdə kənd orta məktəbində rus dilindən dərs demişdir. 1938-1942-ci illərdə eyni zamanda məktəbin direktoru olmuşdur. Onun dini təhsili olduğu üçün ərəb dilini, şəriət elmlərini gözəl bilmişdir. Beybud Mustafaev 1991-ci ildə Ağdamda vəfat etmişdir. 2023-cü ildə Beybud Məmməd oğlu Mustafaevin anadan olmasının 120 illik jubileyi tamam olur. Qabaqçıl Maarif xadiminin vəfatından 30 il vaxt keçsə də adı hər zaman etiramla yad edilir, rəhmətlə xatırlanır.